Təcili, Vardanyan gedir. Yerinə görün kim gəlir. Fevralın 23-də Araya Karatunyan Ruben Vardanyanın dırnaq arası istifaya getdiyini elan eləyəcək. Global Info xəbər verir ki, bu məlumatı Hrabarak qəzeti yayıb. Qəzet bildirib ki, Vardanyan bundan öncə istifaya getməkdən imtina edib. Daha sonra isə Aratunyanın dırnaq arası əmri ilə uzaqlaşdırılması qərarı qəbul olunub. Bununla belə, dırnaq arası qərarın konflikt yox, konsensus nəticəsində qəbul olunduğu vurğulanıb. Məlumata görə, istifadan sonra Vardanyan Qarabağda qalmağa və dırnaq arası müxtəlif problemlərin həllində yardım etməyə davam edəcək. Aratunyan Vardanyanın yerinə prokuror Qurgen Nersisyanı dırnaq arası təyin etməyə planlaşdırıb. Nersisyanın Ermənistandakı Soros fondunun nümayəndiləri ilə yaxın əlaqələrin olduğu güman olunur. Qəzet bu iddianın onun 2020-ci ilin iyulundan 2021-ci ilin fevralına qədər hüquq müdafiəçisi kimi çalışması ilə əlaqəli olduğunu yazıb. Üstəlik, Nersisyanın Paşinyan administrasiyasında Sorosçu qanadın rəhbəri kimi tanınan Daniel Ionisyanla da əlaqələri mövcuddur. Və bu, 2020-ci ildə separatçı bölgədə başlayan dırnaq arası seçki zamanı formalaşıb. Diqqət çəkən məqam, Vardanyanın istifaya getdikdən sonra Qarabağı tərk etməyəcəklə bağlı iddiadır. Bu da Moskvanın erməni milyarderin hələlik bölgədə qalması və yerli əhali arasında reputasiyasını artırması ilə bağlı tapşırıq verdiyini deməyə əsas verir. Sonrakı mərhələdə isə Vardanyan Qarabağda ya yenidən dırnaq arası vəzifəyə gətirilə, ya da Ermənistana transformasiya edilib, qaynar proseslərin içinə atıla bilər. Ionisyana gəlincə isə o, Paşinyan administrasiyasında heç bir vəzifə sahib olmasa da, hakim partiyada çox nüfuzlu şəxsdir. Üstəlik, Ionisyan birbaşa dövlət nümayəndələri, o cümlədən hökumətin qərarlarına birbaşa təsir etmə imkanına sahibdir.